Lənkəranda inkişaf etməkdə olan idman növlərindən biri də badmintondur. İdmanın bu növü son zamanlar uşaq və yeniyetmələrin marağına səbəb olub. Təhsil Respublika İdman Mərkəzinin Lənkəran filialının nəslində təlim keçən idmançıların bir neçə uğurlar da var. Lənkəranda hazırda 4 yaş qrupu üzrə uşaq və yeniyetmələr badminton idman növü ilə məşğul olur. Burada 30-a yaxın məktəbli badmintonun sirlərinə yələnir. Fasiləsiz təlim keçən idmançılar artıq Respublika əhəmiyyətli yarışlarda da iştirak edirlər. Belə ki, bir neçə gün əvvəl filialın yetirməsi olan Zəhra Kərimova Azərbaycan çempionatına qatılıb. Bakıda Badminton Federasiyasının təşkilatçılığı ilə keçirilən yarışda 2007-ci il təvəllüdlü idmançılar çıxış edib. Yarışda ilk dəfə mübarizə aparan Zəhra həm fərdi, həm də cüt mübarizədə fərqlənməyi bacarıb. Birinci dəfədir yarışdığıma baxmayaraq yarışın çempionu oldum. Tək qızlarda birinci yer, qoşa qızlarda üçüncü yer, oğlan qız yarışında isə birinci yer oldum. Hazırda təlim keçən Zəhra Kərimova və onun həmyaşıdları daha bir yarışda iştirak edəcəklər. Mart ayının əvvəllərində rayona əhatə edəcəyi birincilikdə 2002, 2003 və 2005-2006-cı il təvəllüdlü idmançılar mübarizə aparacaqlar. Çox güclü, mükəmməl şəkildə hazırlaşırıq. Uşaqlarda fiziki gücün artırması üçün məşqlər gedir, taktiki və texniki planlarımız var, o üzrə işləyirik. Uşaqlar ki, enerjiləri həm də ki, fiziki gücləri artıq dərəcədə artsın, oradakı güclü idmançılarına rəqib ola bilsinlər. Rayon birinciliyində qalib gələcək idmançılar isə yeni komandanın tərkibini müəyyən edəcəklər və Bakıda keçiriləcək yarışda Lənkəranı təmsil etmək şansı qazanacaqlar. Elnur Ələkbərov, Şahin Nurullayev, Lənkəran.